Bəli, işğaldan azad olunmuş torpaqlarımızın görüntülərini izlədik və biz demək olar ki, hər gün Qarabağda gedən yenidən qurma işləri barədə məlumat veririk, o prosesləri göstəririk. Amma bu proseslər getməzdən öncə ərazilər minalardan təmizlənir. Bəli. Və bu minadan təmizləmə işləri, əməliyyatlar ANAMA tərəfindən aparılır. Və elə müzakirə mövzumuz da bugün bu olacaq. ANAMA-nın Monitoring və Keyfiyyətə Nəzarət Şöbəsinin müdiri Elnur Qasımovla birlikdə. Xoş gəlmişsiniz, Elnur. Xoşunuz mənim. Olsun. Sağ olun, Elnur Hanım. Demək, əlbəttə elə Qarabağa həyatın qayıtması üçün, Qarabağın yenidən dirçəldilməsi üçün, orada yenidən qurma işləri üçün əlbəttə ki, ilk növbədə prioritet məsələlərdən biri işğal altında olan və ondan azad etdiyimiz həmin o torpaqlarda mina təmizləmə işlərinin daha da dinamik getməsi. Mən istərdim sizdən soruşam, bu humanitar mina təmizləmə əməliyyatları nə dərəcədə, bu proses nə dərəcədə sürətlə gedir və hansı işlər görülür bununla bağlı? Buyurun. Öncəliklə dəvət etdiyiniz və bu mövzuya yer ayırdığınıza görə təşəkkür edirəm. Və qoruyucu maskada olduğumu xahiş edirəm, nəzərə aldınız, şəxsiyyətlə işlədiyimizə görə bunu etməliyim. Humanitar mina təmizləmə fəaliyyətləri Azərbaycan Respublikası ərazisində davam edir. Dövlət başçımız və Azərbaycan ordusu tərəfindən işğaldan azad olunmuş torpaqlarımız bugünkü gün artıq minalardan azad olunur. İstər mina təmizləmə fəaliyyəti çərçivəsində aparılan işlər yalnız minalardan təmizləmə deyil. BMT-nin AYMA standartlarına və milli qanunvericiliyimizə görə ərazilər bütün növ təhlükələrdən, partlayıcı təhlükələrdən azad olunur. Hansısa bir kustar üsulu hazırlanan bir vurgu da ola bilər yəqin. Bəli, həm də, amma eləcə də qeyd edeyim ki, ərazilərimiz yalnız minalarla deyil, müxtəlif növ partlayıcı qalıqlarla işlənir. Çox sayda iş prosesində çox rastlaşırsınız bu cür hallarda. Bəli, iş prosesimizdə yalnız minalar deyil, partlamamış hərbi sursatlar, eləcə də mərmilər, qumbaralar, raketlər və bir çox növdə sursat var ki, biz onları qoyub yalnız minaları təmizləyib gedə bilmərik. Biz fəaliyyət göstərdiyimiz yerdə bütün partlayıcı risklər aradan qaldırılır. Adı mina təmizləmə olsa da, özü əslində bütün növ partlayıcı risklər aradan qaldırılır. Bu partlayıcı maddələr daha çox evə yaxın olan ərazilərdədir mi? Məsələn, ev dağılmış evi olsun, yoxsa sırf o hərbi hissələrin yerləşdiyi ərazilərdədir mi? Yəni, maraqlıdır ki, orada yaşamaq cəhd göstərən insanlar da hətta bu partlayıcı qurğuları öz evində saxlayırdı mı? Yoxsa necə? Yəni, hamı kütləvi şəkildə bizə qarşı bu belə bir prinsipial və planlı şəkildə hərəkət edilmiş belə çıxır. Bəli, bugünkü gün aparılan humanitar mina təmizləmə əməliyyatları əsasən, hökumətin müəyyən etdiyi prioritet sahələr var ki, infrastruktur layihələridir, iri miqyaslı təmizləmə obyektləri var ki, onlar gələcəkdə bərpa işlərinə xidmət edəcək, kənd təsarrufatına yararlı ərazilər var ki, əsasən üstünlük onlara verir. Belə xətlər var ki, vaxt gələcək orayla çox sayda materiallar daşınacaqdır ki, bizim torpaqlarımız bərpa olunsun, evlər tikilsin, inşaat işləri geçsin. Bugünkü gün bizim fəaliyyətimiz əsasən həmin fəaliyyətlərə dəstək məqsədlidir. Yollar, dəmir yolları və s. Bax, dünən Azər Enerjindən bizim qonağımız var idi. O bildirdi ki, demək olar ki, elə mina təmizləmə ilə paralel şəkildə onlar da işıq şəkillər. Yəni, bütün bunlar sanki həyatın müxtəlif sferalarında dişərdir. Hətta dedi ki, biz azdansın bərabər irəliyirik. Yəni, onlar həmin əraziləri minadan təmizləyir və biz də öz işimizi görürük. Bu işlər elə planlaşdırılıb ki, biz demək olar ki, sinxron şəkildə gedirik. Biz gedirik. Belə deyək, əsasən 3 növ dəbilqəni xatırlayaq. Hərbi dəbilqəlilər keçdi, sonra humanitar mina təmizləyən dəbilqəlilər və bizdən sonra da inşaat dəbilqəlilər. Ondan sonra artıq planlı şəkildə əhalinin qaytarılması elan olunacaqdır. Mən qeyd edim ki, sadəcə apardığımız bu son bir il ərzində, ötən ilin noyabrından bu günə qədər 26.965 ədəd mina və hərbi sursat aşkar olunur və bu yalnız həmin qeyd etdiyim infrastruktur layihələrdə, iri miqyaslı təmizləmələrdə yox, yalnız hökumətin planlarına dəstək məqsədli işlərdə. Təxminən 27 minə yaxın. 10.200 ədəd piyada əleyhinə mina. Təsəvvür eləyək, bunun bir partlayışı azı bir insan üçün fəlakətdir. 10.200 ədəd piyada əleyhinə mina, 4.329 ədəd tank əleyhinə mina və 12.000
436 ədəd müxtəlif növ hərbi sursat. Bəlkə bütün bunların nəzərə alaraq tez-tez xəbərdarlıq edilir ölkə vətəndaşlarına ki, işğaldan sonra olan əraziləri icazəsiz ümumiyyətlə öz başına bir şəkildə getmək olmaz. Çünki bu cür təhlükələr, sizin sadaladığınız bu statistik göstəricilər bundan xəbər verir ən azından. Nə qədər görün, minalar var. Elnur bəy, siz ictimaiyyəti məlumatlandırmaq üçün hansı məlumatları verirsiniz, hansı addımlar atılır? Bəli, partlayıcı sursatların təhlükəsi üzrə maarifləndirmə, bu termin Birləşmiş Millətlər Təşkilatının terminidir. Bugün dünyanın 164 ölkəsi minalardan imtina edir. Ottawa konvensiyası var. Dünyanın 164 ölkəsi minalar istehsal etmir, satmır, bastırmır və 30-dan biraz artıq ölkə var ki, hələ ki qoşulmayıb bu konvensiya. Bunun beynəlxalq humanitar mina təmizləmə fəaliyyətinin 5 prinsipi var. Ondan biri, siz qeyd etdiyiniz kimi, maarifləndirmədir. O, əməliyyatlarla paralel gedir. Əməliyyatların hələ ki yetişmədiyi yerdə insanlar sağ və salamat qalması üçün bu biliklərə yiyələnməlidir. Və bu səbəbdən şəhər, kənd və qəsəbələrdə 200 min nəfərdən yuxarı vətəndaş maariflənib. 50 min nəfərdən yuxarı şagird, 7 min nəfərə qədər müəllim heyəti. 111 dövlət və özəl müəssisələrdə maarifləndirmə işlər aparılıb və çox sayda sadəcə şifahi yox, çox sayda efirdə sujetlər, animasiyalar, yazı materialları, qeyd edelim 77 min ədəd maarifləndirici çap materialı, posterlər, broşurlar, stikerlər, 46.900 ədəd mina təhlükəsi üzrə dərslik, 200-dən yuxarı yaşayış məntəqəsində 475 ədəd billboardlar. Azad olunmuş ərazilərdə, yol kənarında maarifləndirici müxtəlif materiallar var ki, orada artıq fəaliyyət göstərən heyət var. Bərpa quruculuq işləri ilə məşğul olan var, dövlət qurumları, digər təşkilatlar gedərkən artıq bilməlidirlər ki, nələr etmək olmaz. Bu çox, məncə, faydalı bir işdir. Maarifləndirmək bu işdə prioritet məsələlərdən biridir ki, əlbəttə, ağımızın arzusudur ki, oranı tezliklə dilçəldə, ora tezliklə səyahət edək, amma bu təhlükəsizlik qaydalarına əməl etmək ilk növbədə bunlara rəyət etmək lazımdır. Və ümid edirik ki, tezliklə biz xoş xəbərləri, yəni xoş xəbər bu mənə nə ola bilər? Minaları azad etmək, ərazini daha da saf şəkildə, təmiz şəkildə bizə çatdırmaq. Və bu işi siz edirsiniz, proses gedir və prosesin gedişatında biz Telesəhər komandası olaraq həmişə bunları işıqlandırmağa hazırlayın və sizə uğurlar arzulayırıq. Çətin işinizdə də sizə uğurlar arzulayırıq, çox sağ olun. Və ilə bu minadan təmizlənən ərazilərdə qeyd etdik ki, təbii ki, işlər gedir və enerjiyə qərb olunur və ilə Ağdam rayonu da Azərbaycan ümumi enerji sisteminə qoşuldu. Dünən bizim Azər Enerjinin mətbuat xidmətinin rəhbəri qonağımız idi. O qeyd elədi ki, bütün işğaldan azad olunan bölgələrimizdə enerji ilə hamısı təmin olunub və Ağdam sondaydı. Belə mən ona sual verdim, dedim, yəqin ki, Ağdamın o işğaldan azad olma tarixi ki var, ona doğru getdikcə, adımladıqca həmin günə biz sözü gedən yarım stansiyaların açılışını həyata keçə bilərik ki, yarım stansiya və regional idarə etmə mərkəzi Ağdamda artıq qurulur. Prosesin gedişatı ilə indi tanış olaq.